Hər birinizi salamlayıram əzizlərim mənim. Mən Şəliyeva Zərnisə, Siberian Wellness şirkətinin BT 5000 dərəcəsində olan əməkdaşıyam. Uzun müddətdir ki, profilimi bağladıqdan sonra artıq videolar paylaşmırdım və özüm çəkdiyim videolarda çox təəssüf olsun ki, silmək məcburiyyətində qaldım. Ona görə sağlamlıqla bağlı bir çox videolarımı sildim. İndi isə yenidən yeni profil açdım və şükürlər olsun ki, sizin sayənizdə 1K-nı keçdik biz. İnşallah ki, 5000K-ya qədər gələrik yenidən. Və bilirəm ki, çox sevirdiniz mənim videolarımı, geri dönüşlərinizə görə, müraciətlərinizə görə və bundan sonra daha tez-tez çalışacağam sizlərlə həm Siberian Wellness şirkətinin gəlirləri, üstünlükləri, bonusları haqqında danışım, həm də sağlamlığı haqqında. Bu günləri mən sizə elə sırf Siberian Wellness şirkəti haqqında danışmaq istəyirəm. Siberian Wellness Sibir sağlamlığı şirkəti Azərbaycanda artıq bir neçə ildir ki, fəaliyyət göstərir. Bir çoxlarınız onu 15 ildir tanıyırsınız, 18 il tanıyanlarımız var. Amma şirkət rəsmi olaraq artıq 8 ilə yaxındır ki, Siberian Wellness Azərbaycanda rəsmi olaraq fəaliyyət göstərir. Və bir çox xanımların uğurlarını da siz internet səhifələrimizdə, onlayn saytlarda görmüsünüz. Sosial şəbəkələrdə də bu geniş sayda yayılıbdır. Günü-gündən də bu xanımların sayı artır. Siberian Wellness şirkətinin məhsulları ilə gözəl müalicə nəticələrini də paylaşırıq sizlərlə və bunun da nəticələrini görən, tanıyan, bilən, özündə şəxsən onun nəticəsini alan insanların sayı da artıq çoxdur, şükürlər olsun. Yəni bunlar haqqında danışmağa ehtiyac yoxdur. Siberian Wellness şirkəti artıq 28 ildir ki, dünya bazarındadır. Şirkətin özünün innovasion mərkəzi var, şəxsi laboratoriyaları var və logistik özünün necə deyirlər, mərkəzləri var. Siberian Wellness şirkəti dünyada 68 ölkə ilə əməkdaşlıq edir. Bu onu demək istəyir, bu o deməkdir ki, siz bir müştəri olaraq istənilən 68 ölkənin hansı birində olursunuzsa olun, fərqi yoxdur. Öz bonus kartınızla rahat şəkildə alış-veriş edib öz cashbacklərinizi əldə edə bilərsiniz. İstər bu günlər mən Azərbaycandayam, rahat öz bonus kartıma alış-veriş edirəm. Sabah mən məsələn Türkiyədə ola bilərəm, İsveçdə ola bilərəm, istər Amerikada ola bilərəm, Çində ola bilərəm. Orada belə rahat şəkildə alış-verişimi edə bilərəm. Bəs bir müştəri olaraq mən Siberian Wellness-da nə əldə edirəm? Bilirik ki, məhsullar hamısı tam təbii orqanikdir. Heç bir zərəri yoxdur. Tərkibində kimyəvi qatqılar yoxdur. Ftor, sulfat, paraben bunları içərmir. Rənglərdiricilər, kimyəvi dadızdırıcıların heç biri bunun tərkibində yoxdur və heyvanlar üzərində bu məhsullar test edilmirlər. Əlavə olaraq da Siberian Wellness şirkətinin məhsullarını həm uşaqlar, həm böyüklər, həm yaşlı nəsil rahat şəkildə qəbul edə biləcək. Həm burada məhsullarımız sağlamlıq məhsullarıdır, gözəllik məhsullarıdır və idman məhsullarımızdır. Hansılar ki, rahat şəkildə idmançılarımız da bu məhsullarımızdan qəbul edə bilərlər. Siberian Wellness şirkətində müştəri bonus kartını əldə etmək pulsuzdur. Bəs Siberian Wellness şirkətində mən qeydiyyatdan keçdikdən sonra bonus kartı əldə etdim. Məndə özəlliklər, müştəri özəllikləri nədir? Bonus kartı əldə edən müştərilərimizə biz imtiyazlı müştərilər deyirik. Və siz bonus kartı aldıqdan sonra artıq bonuslardan və hədiyyələrdən rahat şəkildə yararlana bilərsiniz. Demək, bir müştəri olaraq biz müştəri alış-verişlərindən cashback qazanırıq. Birinci xeyrimiz budur. Əgər mən 30 ballıq 32 manat civarında alış-veriş edirəmsə, 5%-ədək cashback əldə edirəm. Əgər mən 50 ballıq, yəni 54 manat civarında hardasa, demək bizdə Siberian Wellness-da 1 manat 1 bala bərabərdir, amma bəzən məhsullara görə dəyişir qiymətinə görə. Ona görə də ümumi belə hesablayıram. 50 bal 54 manat civarında edir hardasa. 50-54 manat məhsula görə dəyişir. 10% cashback əldə edirsiniz. Və burada siz daimlik klubunun üzvü olursunuz. Bunun haqqında birazdan danışacağam. 100 ballıq alış-veriş edəndə bu da hardasa 105 manat civarında edir. Təxmini 100-105 manat civarında məhsula görə dəyişir. 15%-ə qədər siz cashback əldə edirsiniz. Cashbacklər necə hesablanır? Bu günləri məsələn səhər, axşam saat 9-a qədər mən alış-verişimi etdim. Gecə saat 12-dən sonra mənim cashbackim artıq mənim şəxsi kabinetimdə göstərəcək. İkinci özəlliyimiz nədir? Bayaqlar dediyim kimi 50 ballıq alış-veriş edən müştərilərimiz 10% cashbackdən əlavə daimlik klubunun, sabitlik klubunun üzvü olur. Sabitlik. Müştəri sabitlik klubunun üzvü olur. Şərti nədir? Sən nə gedirsən burada? Şərti 3 ay və 6 ay ərzində 50 balımızı etməkdir. Müştəri 3 ay və ya 6 ay ərzində ardıcıl olaraq 50 ballıq alış-veriş edirsə, sabitlik klubunun üzvü olur və 10% cashbackdən əlavə gözəl hədiyyələr qazanır. Yəni baxın, bonus kartı əldə etdim. Birinci ay 50 balımı etdim. 10% cashbackimi aldım. İkinci ay 50 balımı etdim. Uşaqları göndərdim, bu gəldi. 50 balımı etdim və 10% cashbackimi əldə etdim. Üçüncü ay yenə 50 balımı etdim, cashbackimi qazandım. Plus dördüncü ayda hədiyyəmi qazandım. Sonradan yenidən başlayıram sıfırdan. Bir ay edirəm 50 balımı, 2 ay edirəm 50 balımı, cashbackimdən təbii ki. 3-cü ay yenə 50 bal alış-veriş edirəm. 4-cü ay, 5-ci ay və 6-cı ay etdikdən sonra 7-ci ayda yenidən hədiyyə qazanıram. Baxın, deyə bilərsiniz ki, 50 ballıq alış-verişdə mən nə ala bilərəm axı? Duş gelləri, şampunlar, əl kremi, diş pastası, ondan sonra sağlamlıq üçün vitamin, mineral komplekslərimiz, ondan sonra zərdablar, skrab, maskalar, ev üçün təmizlik vasitələri, həm hamamın, həm mətbəx üçün, həm ümumi olaraq paltarlarımız üçün.